Assalomu alaykum, hurmatli ko'rmanlar. Uyg'ur axborot markazining haftalik xabarlar programmasiga xush kelibsiz. Men Muhammad Izzat. Bugun 7-oyning 19-chi kuni, chorshanba. Tövendikdanlar bugünkü xabarlarimizning tafsiloti bo'lsin. Xitoy xabar to'rining 7-oyning 18-chi kundagi xabarda bildirilishicha, Xitoy partiya guruhining katibi, Xitoy Markaziy Sotsializm Akademiyasining birinchi muavin raisi Chilin mundoq deb ko'rsatgan. Atılmış Şinjan'daki İslam dinini Xitayçılaştırıştı çantırış, Şinjan'daki içtimai mukimlik ve uzun müddetlik cemiyet bexaterlikinin mukarrar talebi. Yeni bir mühim vazif olsa İslam'nın sosyalistik cemiyetki maslaşıqı aktif tekçilik kılış ve partiyanın yeni devirde atılmış Şinjan'ı idare kılış stratejisini toluq ve doğru yol koyup, İslam dinini sınaş tətqiqatını çoğunqırlaştırıp, yeni devirde sosyalistik yeni Şinjan'ı bərpa kılış gerektiğinden bildirilgan. Yeni Xitay obşerkisi boğan atılmış Abdum Raylıq Partiya Daimi Komitetinin əzası. Birleşme Front Xizmet Biliminin başlığı İlzad Ahmet Manaq deb görsetken. Atılmış Şinjan'daki İslam dinini Xitayçılaştırış için duruş, Şinjan'daki ictimai mukimlik ve uzun müddetlik mukimlik bilen zic münasibetlik. Biz atılmış Şinjan'daki İslam dinini Xitayçılaştırış yönelişi için durup, dinlerini sosyalistik cemiyetken basılışka aktif bir teklişimiz gerek. Siyasi rehberlikini küçeytip, İslam ideologisini çoğunkur terakki kıldırıp, Xitay uslubudaki İslam zamanı ulaştırışka aktif maslaşışımız gerektiği yerlerini bildirilgan. Xitay hükümeti nüfus ehvalını nazarat kılış ve küçeytiş, nüfus evriçkisini tekşiriş usulları üstünde izleniş ve yakşılaş hem nüfus tekşiriş çeryanını alalaştırış bahanesi de Xitay Devletlik İstatistik İdarisi 2023 yıl 7. ayının 8. ayıca nüfus tekşiriş sınıfı verişini planlagan. Bu tekşirişinin asaslıq məqsidi puhralarının isim familisi, cinsi, yeşi, kimlik numarı, mağrib səviyyisi, köşməllik əhvali, xizmət əhvali, nikah əhvali, uruq tuqqançılıq münasibeti, əl-ağinə və dost-braderlik əhvalı qatarlıqları üstüge alıqan bulub, ən mühimi puhralarının qan tipi, DNA, parmaq izi və köz əvrişkisi qatarlıq sağlıq məlumatlarını təfsili xatırlıb, bu uçurlarını yeni elektronluq uçur ambırdı saxlab, hər vaqt iz qoqlaş və nazarat qilishini qolaylaşdırışını məqsəd qalan yeni bir qatınlıq təkşürüş hərəkəti ikən. Bəzi tədqiqatçılarının etişcə, Xitayının bu xildik təkşürüş hərəkəti kişilik hüquq və şəxsi məxfiyyətliki dəxil dəruz qıldığan qanunsuz hərəkət bulub, adam ətkəsçiliki qanunsuz əza köçürüş və kişilik məxfiyyətlikini oğurlab Xitay hükümetiki paydılıq, elektronluq sallıq məlumat ambarı qurub, Xitay dövlətinin bu xildiki cinayətlərgi texnik qolaylıq yaratış üçün verilgan təkşürüş hərəkəti ikənligini bildirməkdə. Xəbərlərimizi köynəyinə rəhmət. Görüşkəşə aman olun. Xeyir xoş. Allah qəmanə.